20 sentyabr Rusiyada Hardkor Ligasında 70 kilo çəki dərəcəsində Elnur Zava və Vasil Sulimanov Rusiyalı Vyacheslav Lysenko ile karşılaştı. İlk raundu Lysenko jabla başlayır. Sulimanov sol hukla cevap verir. Klinçda Rusiyalı başının arxasına vurur. Rəqibindən sol hukuku bırakandan sonra Elnur eyni zərbə ilə cevap verir. Sulimanovun karşısında profesor idi və onun işi profesorun koyduğu çətin misalı həll etmək idi. Rəqibini kanatları sıxaraq korpusunu yoxlayır. Sonuncu raundda baxımlı sol zərbə ilə profesorun kvalifikasiyasını yoxlayır. Bu misalın həllini tapmaqda əziyyət çəkən Lysenkonu Elnur sağ hukla nakdaunu göndərir və imtihanın uğurlu keçir. Nəticədə Elnur Sulimanov hakimlərin yekdilli qərarı ilə qələbə qazanır.